Azərbaycanın bölgələrində, əsasən də kənd yerlərində olan xəstəxanalarda həkim ambulator və felçer mama məntəqələrində kadr çatışmazlığı var. Bəs görəsən gənc həkimlər kəndlərdə olan vakant yerlərə niyə müraciət etmirlər? Əməkdaşlarımız bu suala Yevlaxda cavab tapmağa çalışıblar. Hazırda Yevlax rayonunun kəndlərində 25 həkimə ehtiyac var. Lakin bu boş yerləri tutmaq istəyən demək olar ki, yoxdur. Uzun illərdir rayonun Aran tibb məntəqəsinin baş həkimi olan Mübariz Qurbanov deyir ki, gənc həkimlərin kəndlərə gəlməməsi onların şəhər yerinə üstünlük verməsi ilə bağlıdır. O isə institutu bitirəndən sonra təyinatla kəndə gəlib və seçimindən peşman deyil. Mənim müraciətim odur ki, bütün gənclərə kəndlərdən çəkinməsinlər, gəlsinlər, özləri də görəcəklər ki, kənddə işləmək şəhərdə işləməkdən gözəldir. Həkimlərə olan ehtiyac nəzərə alınaraq, Yevlax rayon mərkəzi xəstəxanası tibb işçilərinin kənd yerlərinə cəlb edilməsi istiqamətində işlər görür. Yerli müdiriyyət tərəfindən tibb texnikumlarının müdiriyyəti ilə əlaqə yaratmış, görüşlər keçirmiş, tələbələrin əsaslanmasını, onların işə cəlb olunması üçün şərait, yaradılan şəraitlə bağlı məlumatları çatdırmışıq. Xatırladaq ki, Yevlax rayonu üzrə 39 tibb müəssisəsi fəaliyyət göstərir. Onlardan 4-ü xəstəxana, 13-ü kənd həkim məntəqəsi, 22-si tibb məntəqəsidir. Rayonda 203 həkim, 516 orta tibb işçisi çalışır. Elnar İbrahimova, Qeysər İmanov, Yevlax.